Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Təsəvvür eləyə bilirsinizmi? Bugün siz sağsınız, yaşayırsınız. Amma sabah artıq siz olmayacaqsınız. Bütün sizin forsunuz, şıltaqlığınız, malınız, mülkünüz, arvad, uşaq, itirməkdən qorxduğunuz hər şey orada qalacaq. Səni isə təppətək gətirib bu quyunun içinə qoyacaqlar. Bax budur dünya, budur həqiqət. Bu qəbir qardaşımızın anasının qəbridir. O da bu yaxınlarda ölüb bastırıblar. Bugün isə qardaşımızın özünün qəbrini qazırıq. Subhanallah, hamımız bu quyuya girəcəyik. Məndən başlayaraq bütün bu 8 milyardlıq dünya əhalisi. Hamımız. Bugün mən qardaşımızın qəbrini qazıram. Sabah da kimsə mənim qəbrimi qazacaq. Necə ki Allah Sübhanehu ve Teala Qurani Kərimində buyurub, harda olursanız olun, ölüm sizi yaxalayacaqdır. Vəzifənizdən, statusunuzdan asılı olmayaraq, varlı kasıb baxmayaraq, hamınızı yük maşınının bagajında gətirib bu quyuya qoyacaqlar. Rahat evinizdə oturub telefonun ekranından bu videonu izləmək asandır. Amma əslində isə bu çox qorxuludur. Mən hal-hazırda bu quyunun içindəyəm və bilirəm ki, bu quyudan mənim üçün də qazacaqlar. Məni də bu quyunun içinə qoyub üstümə torpağı atıb çıxıb gedəcəklər. Məni də bu aqibət gözləyir. Bu həqiqəti dərk edəndə vəziyyət həqiqətən çox vahiməlidir. Və üstəlik bura çox soyuqdur və yaşdır. Bax sən də bu quyunun içinə girəcəksən. Və qəbirdə başına gələcəklər sənin indi sürdüyün həyatından asılıdır. Ona görə də hələ ki vaxtınız var ikən özünüzü yığışdırın, həyatınıza çəki düzən verin.